Tənəffüs sayəsində bədənin bütün toxuma və orqanları fasiləsiz sürətdə oksigenlə təmin olunur və maddələr mübadiləsi prosesində yaranan karbon qazı orqanizmdən uzaqlaşdırılır. Tənəffüs orqanları müdafiə funksiyası daşıyır. Hava daşıyıcı yolların üzəri tərkibinə külli miqdarda xüsusi hüceyrələr və vəzlər daxil olan selikli qışa ilə örtülmüşdür. Onların ayırdığı selik tənəffüs yollarının səthini nəmləndirir. Bu selik maddəsi bakteriosit təbiətli olub tərkibinə lizosimlər daxildir. Lizosimlər bakteriyaların çoxalmasını zəiflədir və ya onlara öldürücü təsir göstərir. Hava daşıyıcı yolların boşluğu çoxlu sayda qan kapilyarları ilə əhatə olunduğuna görə tənəffüs edilən soyuq havanın burada isinməsi təmin olunur. Ona görə də ağciyərlərə bakteriyalardan və yad hissəciklərdən azad olunmuş və isinmiş təmiz hava daxil olur. Tənəffüs prosesinin gedişi bir neçə mərhələyə ayrılır. Xarici mühitlə tənəffüs orqanları arasında gedən qazlar mübadiləsinə, ağciyər tənəffüsü və ya ağciyər kapilyarlarındakı qanla alveolların havası arasındakı mübadiləyə, qazların qanla daşınmasına, toxumalarda gedən qazlar mübadiləsinə, toxuma və onlara gətirilən arterial qan arasında gedən mübadiləyə, hüceyrə tənəffüsünə, hüceyrənin oksigenə olan tələbatının ödənilməsinə və karbon qazının çıxarılmasına. Tənəffüs orqanlarının quruluşu. Tənəffüs orqanları sisteminə burun boşluğu, burun udlaq, qırtlaq, nəfəs borusu, bronxlar və ağciyərlər aiddir. Tənəffüs yolu burun boşluğu ilə başlanır. Burun boşluğu sümük və qığırdaq toxumasından əmələ gətirdiyi bütöv ara kəsmə ilə sağ və sol hissələrə ayrılır. Hava burun boşluğundan burun udlağa, sonra qırtlağa, oradan traxeyaya keçir. Burun boşluğunun divarı tərkibində kiprikli epiteli hüceyrələri olan selikli qışa ilə örtülmüşdür. Selikli qışa burada fasiləsiz hovlu səth əmələ gətirir. Burun boşluğunun yuxarı səthində çoxlu miqdarda fagositlər və leykositlər, həmçinin də antitellər olur. Burun boşluğunun arxa hissəsində qoxulu maddələrin təsirinə həssas olan iybilmə hüceyrələri yerləşir. Kəskin qoxulu maddələrin təsirindən tənəffüs reflektor surətdə ləngiyir.